Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında bir daha xoş gördük sizləri. Ötən həftə İran İslam Respublikasında parlament seçkiləri keçirildi, amma parlament seçkilərindən dərhal sonra Güney Azərbaycanın, özəlliklə Sulduz mahalında biz etirazların şahidi olduq. Soydaşlarımız haqlı olaraq seçkilərin gedişində yola verilmiş saxtakarlığa etiraz edirdilər. Və bugünə qədər də o etirazlar davam etməkdədir. Ümumiyyətlə, Güney Azərbaycanda ötən həftə parlament seçkiləri sonrası nələr baş verdi və soydaşlarımızın hazırki durumu, ümumiyyətlə, Güney Azərbaycandakı siyasi proseslər hansı səviyyədədir? Bu məqsədlə verilişimizə Güney Azərbaycanlıları Konqresi İdarə Heyətinin üzvü və eyni zamanda Konqresin Güney Azərbaycan təmsilçisi Babək Muğalını dəvət eləmiş. Babək bəy, xoş gəldiniz. Çox sağ olun, təşəkkür edirəm. Babək bəy, Güney Azərbaycan ötən həftə, elə bu cür başlayaq, qısaca bir xronoloji ardıcıllıqla hadisələri gözümüzün önündə gətirək. Parlament seçkiləri keçirildi. Parlament seçkiləri öncəsi bir soydaş proqramında iki verilişimizi o parlament seçkiləri öncəsinə həsr etmişdik və qonaqlarımızla parlament seçkilərinin Güney Azərbaycana hər hansı bir təsiri varmı deyə söhbət eləmişdik. Təbii ki, milli fəalların seçkilərə buraxılmaması, neçə mərhələli filtr olunma, yəni namizədlərin bizə bu mesajı verirdi ki, bu seçkilərdən əvvəlkilərdən fərqi olmayacaq. Bu seçkilərin yalnız İranda quruluşun öz daxilindəki rəqabətlərdə hiss edə bilərik. Elə də oldu təbii ki, həm Xubriqan məclisində, həm də İslam Şurası məclisində biz bunların şahidi olduq. Mən istəyərdim ki, ötən həftə bu seçkilərdən sonra Güney Azərbaycandakı olaylara bir nəzər salaq, ondan sonra detallara keçək. Birincisi, oradan başlayayım ki, demokratik bir ölkələrdə, seçkilərdə xalq namizədi irəli sürür və bu namizəd irəli sürüləndən sonra bu demokratik ölkələrdə bu namizəd gedir və məclisdə o xalqı təmsil edir və xalqın mənafiyini təmin edir. Və seçki aşağıdan yuxarı gedir. Və ikinci dəfə yuxarıdan aşağı, yəni dövlətdən millətə təzyiq olmur. Və o həmən seçilən adam xalqın nümayəndəsi olaraq məclisdə, siyasi müşarikətdə bunların hamısında iştirak edir və iqtisadi, siyasi məsələlərdə. Qeyri-demokratik ölkələrdə ancaq belə deyil. Qeyri-demokratik ölkələrdəki biri də həz cümlə İrandır. Orada yəni seçkilərə namizədlər hamısı yuxarıdan təyin olunurlar. Baxırsınız, indi vurguladınız bu seçkilərdə bizim milli mədəni fəallarımızdan nə qədər seçkilərdə iştirak eləmişdi, namizədliyin irəli sürmüşdü. Şurayı Nigahban deyilən bir qurum bunların hamısının səlahiyyət vermədi. Heç birisindən, yəni bir nəfər də olsun səlahiyyət vermədi. Düzdür, bizim bəzi deputatlar vardı, keçmiş məclisdə bunlar Azərbaycan dilindən, Azərbaycan haqlarından, Urmiya gölündən bunlardan çıxış edirdilər. Ancaq bunlar da demək olar ki, onlara icazə verilməsiydi, hətta o söhbətlər də eləyə bilməzdilər. Və bizim xalqa da bir balaca işıq yolu idi ki, hə, belə bir deputatımız vardı bu məclisdə, beləsində danışırlar. Yəni cümlə Urmiyanın deputatı, Nadir Qazipuru. Bunlar bəlli adamlardılar. 1980-ci ildə seçkilərdə gedən, iştirak edən namizədlərin o vaxt Şurayı Nigahban yox idi. Şurayı Nigahban olmayanda o vaxt dini rəhbər Xumeyni belə göstəriş verdi ki, dinsizlər məclisə gələ bilməzlər, müxaliflər məclisə gələ bilməzlər, ancaq ona baxmayaraq bir sürü adamlar məclisə daxil olmuşdu. Orada da baskılar altında bunlar heç iş görə bilmədi. Gələb son seçkilərdə baxsaq, bu məclis, ya Şurayı Nigahban, Azərbaycandan 100 neçə nəfər iştirak eləmişdi, 6 nəfər Şurayı Nigahbana seçildi. Və nə qədər milli mədəni... Xubriqan məclisində, bəli. Yəni, hamısı səlahiyyətdən saldılar. Demək olar ki, bu seçki hakimiyyətin öz daxilində gedən, özünü süzgəcindən keçmiş namizədlərdir. Bunlardan başqa bir adam ola bilməz. O adamlar ki, keçən dəfə səlahiyyət almışdılar. Bunların heç birisinə səlahiyyət vermədilər. Yəni, içərdə, daxildə hakimiyyətin bir-birinə vuruşması. Tutaq ki,
Ağayı Haşimi Rəfsəncanı bu dəfə səs kazanıbdır. 2 milyon yarım səs kazanıbdır. 2 milyon nə qədər kazanıbdır? Bu bizə nə verir? Bu bizə heç nə vermir. Təbii. Bu neçə illər öncə Haşimi Rəfsəncanı hakimiyyətdə idi. Bizim xalqımıza nə vermişdi? Bütün baskılar, bütün təhdidlər, bütün Azərbaycan milli faallarına baskılar hamısı onun da dövründə var idi. Həmin dövrdə də vardı. Bunun gəlməyi heç bir sevindirici bir hal deyil. Təsəvvür edin, gətirirlər Həsən Xümeyniyə, Xümeyninin nəvəsinə səlahiyyət vermirlər. Verməyəndə dünənləri Safi Payqanı gəlir ondan görüşür, biraz dildarlıq verir ki, sən narahat olma qınan. Halbuki, yəni bunlar içərdə bu cinahların bir-birinə vuruşmasıdır. Və bu da heç nə dəyişməyəcək. İndi bu islah tələblərin adında ümid qoyubdular ki, bu seçkilərdə qalib olubdular. Bunların da məclisə getməyi heç bir şey dəyişməyəcək və dəyişə də bilməz. Çünki baskılar yuxarıdandır. Və seçilmiş adamlar da, mən belə deyə bilərəm ki, o seçilən adamların bir qismi də, həmin islah tələblər də yenə də dövlətin özünün nümayəndələri ki, bir qismi islah tələb, Sərhədlər Məclisi gələ ayrılar, seçkiliklər olacaq və məclis orada demək olar ki, formalitə bir şeydir. Çünki baskılar ayrı yerdəndir, hökmlər ayrı yerlərdir, divanlar ayrı yerdən tutulur. Ancaq bizim Güney Azərbaycan məsələsinə gələndə, bu seçkilərin bizim xalqımıza heç bir xeyri yoxdur. Gəlir Sulduz məsələsi. Mən Sulduz məsələsinə özəlliklə toxunmaq istəyirəm. Neçə günlərdir Sulduzda aksiyalar davam edir. Bu nədən irəli gəlir? Belə deyərəm ki, İran hakimiyyəti orada kürtləşmə prosesinə kömək edir. Gəlib orada bir dənə kürt Sulduzdakı 70% Azərbaycanlılardır. Bir dənə kürt gəlib oradan deputat seçiləndə bu beynəlxalq təşkilatlara, dünyaya və İran dövlətinə bunu göstərir ki, burada kürt xalqının çoxunluğu türklərdən çoxdur. Üzr istəyirəm, Babək bəy. Deməli, Sulduz və Uşnəviyyə ikisi bir yerdə seçkiyə gedir və Sulduzun, səhv etmirəmsə, 120 min əhalisi var, Uşnəviyyənin 80 min əhalisi var. Bunların ikisi bir yerdə namizədlərinin əslində burada türk çoxluğu var. Həm Sulduzda çoxdur, Uşnəviyyədə azdır. Amma üst-üstə gələndə bir deputatı təqdim etməkdən ötürü, yəni seçməkdən ötürü çoxluq türklərin tərəfindədir. Sulduzda isə etirazların mahiyyəti Uşnəviyyədən maşınlarla kürt etnik olanları, yəni kürt millətini olanların Sulduza gətirilməsi oldu. Oradan kürtləri gətirdilər, tək Uşnəviyyədən yox, başqa şəhərlərdən gətirdilər. Oradakı kürt səsinin çoxunluğu, orada həqiqətən kürtlər səs veribdilər. Orada seçkilərdə saxtakarlıq olmayıbdır. Bunu duralar indi, vələ şişirdələr, neyniyə saxtakarlıq olmayıb. Ancaq o kürt qrupların o qədər ora gətirib yer edibdilər ki, onların da hamısı, ola bilər ki, Sulduzda bir yanə yanaşıqdır seçkilərə. Biz seçki təcrübəsi olan Azərbaycanda siyasətlə məşğul olan insanlar ki, buna bir karusel deyirlər də. Bəli, bəli. Yəni, Azərbaycanda da biz bu seçkilərdə bunun şahidi olmuşuq, amma minlərlə adamın karuseli bu, yəni təşkil olunmuş, yəni və bu təşkil olunubsa, təbii ki, buna hakimiyyət tərəfindən yaşıl ışıq da göstərilib. Etirazlar odur. Vurguladım, dedim ki, hakimiyyət tərəfindən də bu yaşıl ışıq göstərilibdir. Çünki o adamlar, həmin adamlar iki yerdə səs verə bilməzdilər. Təbii. Qayda bir də gedə, məsələn, Piran şəhərdə, xanə deyilən yerdə ya başqa yerdə səs verə, belə bir şey olmayacaqdı. Hətta xanədən, yəni Piran şəhər deyilən yerdən və onun ətraf rayonlarından adamlar avtobuslarından gətiribdilər, hamısı kürd axınları gəlib orada səs verir. İndi burada bir məsələ var, Babək bəy. Qeydiyyatlı satışkarlıqla bağlı mən demək istəyirəm. O adamlar ki, tutaq ki, ətrafdan gəliblər, onlar gəlib Sulduzda səs veriblər. Amma o Sulduzun dairəsinə aid deyil. Onlar necə gəlib orada səs verə bilər? İranda belə bir şey vardır. İranda Azərbaycan kimindir? Sən Tehrandasansa Tehranda səs verə bilərsən. Sən harada olursan orada səs verə bilərsən. Yəni onun heç bir aidiyyəti yoxdur. Bu təbii ki, bu hüquqda boşluqdur. Yəni o adamın millət bu prezident seçkilərində qəbul olması halıdır. Mən şahid olmuşam 2005-ci il seçkilərində. Sən istədiyin, ölkənin istədiyin seçki məntəqəsində gedib səs verə bilərsən. Çünki seçilən
bütün ölkəni əhatə edən prezidentdir və yaxud da digərdir. Amma parlament konkret olaraq regionaldır. Yəni Miyananın, Təbrizin, Sulluzun, Marağan... parlamentdə də orada həmin prezident seçkiləri kimində sən istədiyin yerdə, istədiyin namizədə səs verə bilərsən. Orada elə bir məhdudiyyət yoxdur. Təbii ki, mən dediyinizlə razılaşıram ki, qanun elədir. Bəli, amma bu qanunun özü də boşluğu göstərdi ki, belə bir qanun ola bilməz. Bu da İranın spesifik qanunlarından biridir. Yəni. Əlbəttə. Elə o boşluqdan irəli gəlir ki, bu qədər adamları gətirdilər, Sulduzda elənsinə bir kürdə səs verdilər. İndi ki, orada Sulduzda yaxşı bir şüarlar səslənirdi. Bir vaxt Urmiyənin imam cüməsi Həsəni, o vaxt kürdəşi gəlib Sulduza hücum eləmişlər, getdi onların qarşısını alıb, neynədi? Orada belə şüarlar səslənir ki, Həsəni, hardasan? Yəni, Yemen, yenə də bu 1979-80-ci illər orada o proseslər yenidən qaynamağa başlayıbdır və belə bilərəm də xalq buna getməyəcək. Hələ ki, orada fərmandarı deyilən idarənin qabağına yığışıbdılar ya da etirazların davam edirlər. Ancaq İran dövləti hansı bir etirazlara müsbət yanaşıbdır ki, ona da müsbət yanaşsın. Hər hansı bir sivil etirazlara münasibətlərini bilirik. Və türklərdə mən belə deyirəm ki, bu seçkilərdə o qədər də siz yəqin ki, olmasınız İranda seçkilər ərəfəsində. Orada seçkilərdə manovrlar var, yalan vədə-vəidlər var, yalan söhbətlər var. Seçki qabağı yuxarıdan göstərişlər gəldi, bəyanatlar gəldi ki, onlar ki, Təbrizdədirlər, hətta Təbrizin valisi dedi ki, heç kim milli və mədəni şüarlar verməyə ixtiyarı yoxdur. Əgər milli və hüviyyətlərə bir şüarlar versə, bunların hamısı təqiblərə məruz qalacaq və bunlar tutulacaq. Hətta bura qədər gəlirsən, bu adamları seçməyibsən, səlahiyyət verməyibsən. Ondan başqa kim qalıbdı ki, hələ sən bunlara da? Yenə də bilirdi ki, hər bir orada qalxan qılğıcı ola bilir ki, partlayışa səbəb olsun. Yəni, bir dənə deputat səs yığmaq üçün gəlib orada deyə bilər ki, biz türkük, bizim dilimiz var, keçmişimiz var, tariximiz var, 15-ci əsil niyə icra olunmur, neynəmir, hətta bundan da qorxurdular. Aydın. Buna da getmirdilər. Babək bəy, vədlərdən dediniz, nədənsə biraz yaxın keçmiş yadıma düşdü. 2013-cü il prezident seçkilərində indiki prezident Azərbaycan türklərinə, soydaşlarımıza 3 vəd vermişdi. Urmiya Gölünün qurmasının qarşısına alınması, milli dildə məktəblərin, ana dildə məktəblərin açılması və vətəndaş hüquqi şəhrivəndi idi, səhv etmirəmsə, vətəndaş haqlarının təmin olunması Azərbaycanda. Ümumiyyətlə, bu vədlərin hər hansının reallaşması barəsində mən istəyərdim ki, bir Güney Azərbaycanlı fəal kimi, milli fəal kimi sizdən işidək. Bilirsiniz, bu Ağay Zərqami İranın televiziyasının rəisi gəldi Azərbaycana. Burada gəldi, jurnalistlərin qabağında çıxış elədi, dedi ki, bir ay ərzində İran deyilən yerdə Azərbaycan dilində 24 saatlıq bir televiziya açılacaq. O vaxt mənim bir müsahibəm oldu, dedim ki, bu olmayacaq. Və buradan qatılan jurnalist dostlarımız var idi ki, dedi, sən qabaqçadan bunlara niyə proqnoz verirsən, neyinirsən, nə vəzən, dedim, o hakimiyyəti mən tanıyıram, o hakimiyyətin içərisində yaşamışam. Onun həbslərində olmuşam. Bütün siyasətləri gözümün önündədir. Və alınmadı da, olmadı da bu yalan vədlər, yəni istir ali dini rəhbərdən tutmuş deputatlarına qədər, şurayı nikahbanına qədər, bunların yalan vədləri qutarmazdı. Ruhani deyən, gətirdi ruhani yunisini, bir dənə fars millətçisini qoydu qovmiyyətlərin, etnik qrupların başçısı. Yəni, prezidentin mavini kimi? Prezidentin mavini kimi, bir də ki, Fərhəngistan, Türk Fərhəngistanı, onun başında gətirdi, qoydu yunisini. O da şavinistin biri. Bu, hansı vədlərə əməl elədi? Ələn, Urmiya gölündə heç birisini əməl eləmədi, Fərhəngistana əməl eləmədi, hüquq şəhərbəndi heç birisi yoxdur, milli faallar ardıcıl tutulurlar, ardıcıl həbsə atılırlar. Biraz indi bu seçki ərəfəsində bir... Deyə bilərəm ki, yumuşaqlıq var idi, bir fəaliyyətlər var idi, bir şüarlar var idi balaca kiçik şəhərlərdə, Təbrizdə, hətta deputatlar tərəfindən. Bu seçki öncəsi təbiidir. O da icazə verilmiş hərəkətlər idi, onlara da icazə verilməsi. Biz 2009-un prezident seçkiləri öncəsi Tehranda baş verənlərin canlı şahidlərindən biriyəm. Yəni,
Belki de indiye kadar ve ona kadar İslam Respublikası döneminde seçki əhval ruhiyyası o kadar olmamıştı. Yani hali İmam Hüseyin meydanından Azadi meydanına kadar insan selinin şahidi olduğu bir. Hatta seçkilerden sonraki itirazlarda da böyle. Yani seçkilerden bağlı hakimiyet bir növ insanlara bu kart blanşı verir ki siz bunları eleyin. Ama çok təəssüflər olsun ki sonra qanla yatırılır. Yani öz mahiyyətin, öz... Yadırda olsa Mir Hüseyin Musavinin hərəkatında, Yaşar hərəkatında yine de Azerbaycan, Türk mənşəli milletler orada heç birisi Musavini dəstəkləmədi. Çünkü bilirdiler, Musavi seçki ərəfəsində bu rəşdə gəlmişdi orada, institut tələbələrindən adını çəkmirəm, siz de tanıyırsınız. Bu ona sual verdi ki, bəs bizim bu 15-ci əsl konstitusiyada bu icra olunacaq ya yox? Musavi özü Türk olala, Təbrizdə olala bu suala cavab vermir. Və 15 gündən sonra həmin tələbəni tutub atırlar içəri. Bu bunun seçkiləridir. Yəni üzdə görsənən başqadır. Arxa planda görünən başqadır. İndi də seçkilər seçilibdir. Cəmaatın ümidi vardır, düzdür bir iddia. O hakimiyyəti də sevir. Bu danılmazdır. Orada İran adlanan yerdə hakimiyyəti sevənlər də var, sevməyənlər də var. Və orada bir də belə bir məsəl vardı. Yəni seçkilərə adamlar məcburiyyət qarşısında gedir. Hər şeydən qorxur. Səhərlərə bunun, əgər şinasnamə deyilən, sicillisində seçki peçatı olmayanda bundan qorxur. Yəqin bizim izləyicilərimiz Quzeydə və başqa ölkələrdə bizi izləyənlər üçün maraqlı olar ki, İranda seçkiyə gedərkən bu şəxsiyyət vəsiqəsi orada vərəqəli bir şinasnamə deyilir. Onun içərisində hər seçkidə bir möhür vurulur. O möhür olmayanda onların həm ali məktəbə daxil olanda, həm müxtəlif işlərə cəlb olanda bütün problem yaranır. Bu ali məktəbə sən ölkənin siyasi quruluşuna maraqlı deyilsən, bəli, yəni, inanmırsan. Bəli, bəli. Bu əgər orada o peçat olmasa səhər institutda girəndə baxırlar varaqlı ilə birinci o səhifələri görə bu seçkilərdə iştirak eləyib, eləməyibsən. Deyə bilərsən ki, mən istədiyim deputat yox idi, səs verməmişəm. Buna da sənin haqqın yoxdur. Odur ki, seçkilərdə sən məcburiyyət. O Güney Azərbaycanda o adam ki, heç bir savadı yoxdur. Heç bilmir bu deputat kimdir, nə iş görəcək, nə inəyəcək uşağına görə, ailəsinə görə, vəziyyətə görə, yoldaşının idarə işlərinə görə məcburiyyət qarşısında da gedib səs verir. Və o dediğim kimi bir şey də vardır ki, o hakimiyyəti dəstəkləyirlər, könüllü səs verirlər. Doğru, doğru. Ancaq bu könüllü səs verənlərlə verməyənlərin fərqləri də vardır. İndi bu Milli Məclis baxacaq, görəcəyik, həmən qanunları təsvib edəcəklər. Həmən məsələləri təsvib edəcəklər. Yəni mahiyyət dəyişməyəcək. Mahiyyət heç dəyişməyəcək. Yəni həmin adamlar. Qaydaq Güney Azərbaycana Babək bəy. İndi hal-hazırda durum necədir? Yəni sizdə olan məlumata görə. Hal-hazırda durum bilirsiniz, bu seçkilərdən qabaq və seçkilərdən sonra. Bu seçkilər ərəfəsində bizim milli faallar bir sürü bu deputatlara yaxınlaşmaq və bunların demək olar dəstəkləyənlər də var idi ki, heç olmasa milli şüarlara bir addım atsınlar, xalqın oyanışına, neynəməsinə. Ancaq mən belə düşünürəm ki, Xubraqan seçkisi də qutardı, Milli Məclis seçkisi də qutardı. İndi Güney Azərbaycanda olar ki, seçkilərdə iştirak eləmişdilər, hətta milli faallar, bəzi deputatlar dəstəkləmişdilər, onlara yenə də təzyiqlər başlayacaq. Və bu təzyiqlərə baxmayaraq Güney Azərbaycanda orada mən düşünürəm ki təşkilatlanmada gedir. Xalqımız öz varlığını düşünür, öz mədəniyyətini düşünür, öz haqqını düşünür, bilir ki mənim haqlarım nədir, hansı haqlarımı vermirlər. Bunların hamısını xalq başa düşür və gələcəkdə də bu proseslər gedir və içəridə təşkilatlanma çox güclüdür. Ey Babək bəy, baxın təşkilatlanmadan söhbət düşmüşkən 2 il öncə Güney Azərbaycanda rəsmi olaraq, yəni öz varlıqları bəyan etdiklərinə görə bir siyasi təşkilat kimi yeni qamoçular hər birinə, həm Lətif bəy, Mahmud bəy, Sabalan bəy, Behbud Quluzadə və eyni zamanda Yürüşmək Mehrəli və hər 5 qardaşımızın hər birinə 9 il həbs cəzası kəsildi və onlar hal-hazırda həbs müddətini çəkməkdədirlər. Yəni hər birimiz üçün ağrılı durumdur bu, yəni kənardan soydaşlarımızın durumunu izləyərkən. Belə bir şəraitdə hətta fəaliyyət
fəaliyyətə başlamaları ilə və bunu elan etmələri ilə bağlı belə onlara bu qədər ağır cəza tətbiq olundu. Bu təşkilatlanma deyəndə siz nəyi nəzərdə tutursunuz bu qədər çətin bir şəraitdə? Baxız, bir söz deyim sizə, bu, indi bunu farsça deyəcəm, dostlarımız məni qınamasın, çox məşhur bir şeirdir. Deyir ki, gəl hökm şəvət ki məst giyirən, dər şəhər hər an şəhəst giyirən. Əgər istəyələr şəhərdə bir dənə məst deyəndə bu araqçıb keyfli olan demirlər. Deyir, əgər istəyələr şəhərdə bir aşiqi tutalar, bir vətəninə aşiqi, bir nəyə aşiqi tutalar, ona gəl şəhərin hamısı tutalar. Onlar o Güney Azərbaycan liderlərdir bu dəqiqə həbsdədirlər. Ondan qalan gələk Azərbaycanın 50%-ını onda tutub atsınlar içəri. Bu mümkün olan şey deyil. Buna da hakimiyyət də getməz. Bilir, tanıyır, çağırır. Bu yaxınlarda çağırdılar 7 nəfər Ərdəbildən. Hələsinə bir külli miqdarda cəza kəsdilər, buraxdılar. Meşkindən dostumuza çağırdılar zakirini. Buna cəza kəsdilər, 700 min buraxdılar. Bunları həbsdə də saxlaya bilmir. Çünki yəni, fəaliyyət o qədər güclüdür, o qədər aşkardır fəaliyyət orada. Bunun bir gizlini yoxdur, aşkardır fəaliyyət. Yəni, yazılar, kitablar, nə bilim, o indi düzdür, internet saytları, bunların hamısını orada oxuyurlar. Burada bir məsələ var. Güneydən aşağı-yuxarı müəyyən axın da var xaricə. Yəni, bəziləri gerçəkdən böyük baskı altında qalıb, güneyi tərk etmək məcburiyyətində qalırlar. Yəni, sizlər 80-ci illərdə, 90-cı illərdə çıxanlar nəzərdə tutmuram. Hal-hazırda güneydən axın var, xarici axınlar var, yəni milli fəallardan da gedənlər var. Ümumiyyətlə, bu prosesi necə dəyərləndirirsiniz? Proses güney daxilində davam etməlidir, ya onlar kənardan daha təsirli ola bilərlər? Bilirsiniz, oradakı olduğum əlaqələrə görə bəziləri vardı. Mən onlara belə bir məsləhət verdim ki, bəs çıxın, orada bu qədər təzyiq altındasınız, çıxın oradan. Dedi, biz burada çıxmırıq, bizim mübarizəmiz daxildədir, xaricdə bizim heç bir işimiz yoxdur. İndi xaricə çıxanlarda mən belə baxıram ki, çox da dəyir axın, bəzi məsələlər var, ona açıqlamıram, çox da dəyir axın. Ancaq olar ki, həqiqətən o hərəkətə inanırlar, o ölkədən çıxmaq istəmirlər və içərdən mübarizə aparmaq istəyirlər və gəldilər də qayıtdılar da. Və xaricdə olanlarla da bir qismləri heç görüşmək istəmir, çünki xaricdə olanların bir teydatları vardır ki, onları tapan kimi onları reklam eləmək, nə biləyim, gözə görsətmək, neynəmək, qaydanda da bunlar problem olur. Odur ki, mən deyərdim ki, axın yoxdur güneydən. İndi bir sərə adamlar gəlirlər, gedirlər, nə problemlər var, nəyləri var. Azərbaycana da gəlmişdilər, buradan Türkiyəyə də getdilər. Bunların hamısı biz söhbətləşdik, gördüm ki, burada nə vardır. Ancaq olar ki, həqiqətən milli fəaldılar və düşüncə sahibdilər, onlar oradan çıxmaq istəmirlər. Ümumiyyətlə, Babək bəy, həm indi Güney Azərbaycanın üst tutduğu iki məkan var, bir qardaş olaraq, biri Quzey Azərbaycandır, yəni özüdür. Biri də qardaş Türkiyədir, daha çox bura gedirlər. Və mən istəyərdim ki, Quzey Azərbaycanda və Türkiyədə güneyə olan münasibətin, bax, bugün səviyyəsini, keyfiyyətini necə görürsünüz? Biraz bu çətin sualdır. Bu ayın 12-sində keçən tədbirdə mən bütün açıqlamaları verdim və İrandan bu sanksiyalar götürüləndən sonra elə bilginən ki, bizim tərəflərdə bir məsəl var ki, Azərbaycana sam yeləsibdir, güneylə bağlı. Mən elə ona görə qayıtmaq, qayıdacaq mövzuya. Elə bil ki, bir sam yeləsibdir, sakitçilik, heç bir hərəkət yox. Güya ki, oradan sanksiyalar götürülübdir, bu götürülsün, götürülməsin. 15 il bundan qabaq bu qədər sanksiya var idi, götürülməmişdi, bu qədər dəfalar var idi. Təbii. Quzey Azərbaycanda güneylilərə biraz çox biganə yanaşmaq oldur, çox. Düzdür, bu bizi sarsıtmır da, yormur da, biz Quzey Azərbaycana görə fəaliyyət eləməmişik, bunun dövlətinə görə biz ora fəaliyyət eləməmişik, bizim məqsədimiz bəlli, amalımız bəlli, yolumuz bəlli. Ancaq burada, mən keçən dəfə o tədbirdə dedim ki, bu Nəsimi gedir şeyə Hələbə, Hələbin dərvazasının ağzında şeyx gəlir qabağına, deyir ki, şair, sən burada neynirsən? Deyir, vətəndə muradım hasıl olmadı. Ona görə gəldim bura. İndi burada Quzey Azərbaycanda olan güneylilər cəhd eləyirlər ki, buradan geçsinlər. Çünki həm, belə deyirəm, dövlətin də deyirəm və partiyalarında çox biganə yanaşması. Çox biganə yanaşması burada
Güneylilərə bir ağır zərb oldu. Baxın, babın təşkilatının təşkilatlanma vaxtında o dövrlər hara, bu dövrlər hara. Yəni İran baskısı da burada çoxdur. Təbii, təbii. Evet. İran təşkilatları burada çoxdur. İran da burada təşkilatlanma gedir, istəyir. Hara baxırsan, hansı küçüyə baxırsan, bütün təbliğatını aparır. Ancaq yəni, məsələsində burada çox suskunluq yaşanır. Ya da Türkiyədə bir canlanma vardır, orada təşkilatlanma vardır, bir ümit vardır. Biz demirik, dövlət rəsmiyyətlə gəlsin. Babək bəy, bu son günlərdə mən bu parlament seçkilərindən sonra verilişimizin də sonuna az qalıb, bir neçə dəqiqə qalıb. Türkiye mətbuatında belə bir başlıq oxudum ki, İran parlamentosunda Türklərin ayaq səsləri eşidilir. Yəni, mən belə başa düşürəm ki, həm Türkiyədə, həm Quzey Azərbaycanda bu İrana qarşı sanksiyaların götürülməsindən sonra səhv bir, yanlış bir diskurs yaranıb ki, artıq orada demokratik düşüncə yaranıb, amma İran dövlətçiliyinin, İrandakı dövlətçilik ənənəsinin və bunu bizim gözümüzdən fərqlidir. Yəni, biz o dövlətçiliyə bir paniranistlərin gözü ilə baxmıyor. Təbii ki, o əgər dövlətçiliyin qarşısında mənim millətim dayanırsa, mənim millətimin haqlarının tapdalanması dayanırsa, təbii ki, mən də onun qarşısında dayanmalı. Həm Azərbaycan mediasında, həm Türkiyə mediasında bununla bağlı çox səhv düşüncələr meydana gəlir. Təbii ki, bununla bağlı siz də Dünya Azərbaycanlıları Konqresi olaraq, Güneyli Milli Fəallar olaraq aktiv olmalısınız. Partiyaların bu məsələdə mövqeyləri təbii ki, qənaət bəxş deyil. İndi barmaq hesabı partiyalar var ki, Güney məsələsini hər zaman gündəmə gətirirlər. Onların da əsas qayəsi soydaşlarımızın milli davasına dəstəkdir, haqlı davasına dəstəkdir. Amma soydaşlarımızın çıxaracağı hər hansı bir siyasi qərar onların öz siyasi iradələrindən, öz fərdi iradələrindən asılı olacaq və Quzey Azərbaycanda olan siyasi partiyaların, yəqin ki, mən bütün partiyaların adından bunu deməyə özümə borc bilirəm ki, yəqin ki, hamısı belə düşünür. Onlar güneydə çıxarılan qərara tabi olmağa borcludurlar. Çünki güney insanının çıxaracağı qərardır. Güney Azərbaycanın xaricdə hökuməti də yaransa, parlamenti də yaransa, daxildə də formalaşsa, Quzeydə biz buna dəstək vermək borcumuzdur. Yalnız Quzey Azərbaycan soydaş olaraq. Mən sizə təşəkkür edirəm. Sonda bir neçə kəlmə sizdən eşitmək istəyərdim. Nə gözlənilir yaxın zamanlarda? Yəni, bu Güney Azərbaycanla bağlı proseslərdə hər hansı bir canlanma gözlənilirmi? Bax, bu Bakıdakı durumdan giləyləndiniz haqlı olaraq, Türkiyədəki durumu qeyd elədiniz. Nəsə bir canlanma gözlənilirmi? Güneydə əlbəttə canlanma gözlənilir. Güneydə, yəni, bizim hərəkatımız belə İran hakimiyyətinə aidiyyatı yoxdur. Heç bir şey aidiyyatı orada canlanma gözlənilir və yenə də orada güneylilər haqlı səslərini, haqlı etirazlarını dünya mediasına bildirəcəklər. Bizim xaricdə oturan dostlarımız bir-birini çəkib, nə bilim, sorğu suvala çəkib, bir-birini təxrib eləməkdənsə bir-birinə dəstək olub və güney məsələsi medialarda yaymalı və dünya çapına çıxartmalıdır. Yəni, sözlə qüvvət olaraq... Yəni, xaricdə də hamısı əl-ələ verməlidir. Bir-birinin arxasınca danışıb, bir-birindən didişməkdən məşğul olunca daxildə olan prosesləri xaricdə canlandırmalıdırlar. Çünki onların əlləri biraz internetə çatmalıdır. Avropa qurumları, beynəlxalq qurumları, təbii ki, onlara çıxışları var. Yəni, xaricdə olanlar da bunu gözləməlidir və orada da əgər bunlar da olarsa, hakimiyyət də bunun qabağında heç olmasa bir güzəşlərə getməyə məsbələdir. Əslində, xaricdə olanlara, mən də bu verilişimizin də siz mövzunu açdınız, mən də buradan səslənmək istəyirəm ki, əzizlərim, daxildə yalnız dil davası, ana dilində təhsil, dilin rəsmi olması davası aparan soydaşlarımız öz canlarını hesabına, öz qanları hesabına bu davanı aparırlar. Təbii ki, onların siyasi mübarizəsinə bu qədər ağır cəzalar tətbiq olunur. Amma xaricdə, Amerikada, Avropada olan soydaşlarımız təbii ki, Avropa qurumlarına çıxmalılar və ən sərt mövqeyləri qoymaqla güneydəki soydaşlarımızın bir növ siyasi yükünü azaltmalıdırlar bu məsələdə. İnanıram ki, soydaşlarımıza da bugünkü verilişimizin, yəni xaricdə yaşayan soydaşlarımıza güney xaricində bu böyük bir mesaj olar. Sizə təşəkkür edirik. Çox sağ olun, və buradan, təşəkkür edirəm sizə. Təşəkkür edirik. Buradan soydaş proqramının efirindən istifadə edərək Güney Azərbaycanda yaşayan soydaşlarımıza bir daha öz salam, sevgilərimizi göndəririk. Sağ olun, sağ ola qalın.